Hazreti Peygamber Məkkədə ikən iki yerdə artıq özü üçün lobbi təşkil etmişdi, müasir dillə desək. Biri Həbəşistan idi, Afrika, Efiopiya ölkəsi, biri də Mədinə şəhəri. Həbəşistana ilk hicrət eləyən qrup getmişdi. İki dəfə Həbəşistana hicrət olub. İkincisində daha böyük qrup idi və onların başçısı da Cəfər ibn Əbu Talib idi. Həzrət Əlinin qardaşı Cəfəri Təyyar. O getdi, hətta kralın özünü də müsəlman etdi. Gözəl nitqi alim idi, gözəl çıxış edirdi və Quranı da yaxşı bilirdi. Getdi, kral özü də onun əli ilə müsəlman oldu. Hətta hicrətin 7-ci ilində Xeybər fəth olundu və həmən ili Cəfəri Təyyar Mədinəyə qayıtmışdı. Peyğəmbər buyurdu ki, bilmirəm, Cəfərin gəlişinə sevinim ya Xeybərin fəthinə. Yəni, bir zəfər, bir fəthinə alimin qayıdışını Peyğəmbər bir tutur. O qədər dəyər verirdi Peyğəmbər alimə. Yəni, alim olan yerdə daha müharibəyə, qan tökməyə, kobudluğa ehtiyac yoxdur. O, öz elmi ilə, öz nuru ilə mücahidlərin eləyə bilmədiklərini eləyə bilər. Təbii ki, əgər imkan verilsə.